1918 yıl Mart soygarımının gisasını alan Borçalı Bey İsrafil Bey Acalov kim olup? Borçalı, Türk dünyasına çok iyi doğullar verip, Elmerdan Bey Topçubaşov, Fetheli Han Hoyski, Gars İslam Cumhuriyeti'nin başkanı Emin Bey Acalov vs. Belə seçilenlerden biri de Bolus Kepenekçi ilinden İsrafil Bey Musa Ağaoğlu Acalov'du. İsrafil Bey 1857 yılında Borçalı Beylerinden Musa Ağa Kişi Bey oğlunun ailesinde anadan olmuştu. Hatırladım ki İsrafil Ağanın babası Ağa Kişi Bey Borçalı'nın tanınmış şəxsiyyətlerinden olmuş ve 1818 yılında General Vilyamirov'un təqdimatı esasında dövlətçiliğe xüsusi xidmətlerine göre üzerinde Rusya İmperatorunun şekli olan kırmızı lentli iki kızıl medalla təltif edildiği barisinde de tarixi belgelerde geyitler var. Musa Ağanın da başı çok gerigallar çekmiş ve sürgün hayatı da yaşamağa mecbur olmuştu. Lakin buna bakmayarak o uzak Sibir'e sürgünden affolunarak geri doğma kendine kayda bilmişti. Yerli memurlar tarafından birçok haksızlığa düçar olan Musa Ağa ortancıl oğlu İsrafil'i okutturmak kararına gelir. İsrafil Bey dini təhsil aldıqdan sonra Kalino'da Rus mektebini, daha sonra Tiflis'te gimnaziyanı bitirdikten sonra Sankt Peterburg'a gitmiş ve buradaki en ali Darülfuna hüquq fakültesine kabul olmuştu. Üniversiteyi bitirdikten sonra İsrafil Bey kısa müddet Peterburg'da çalıştıktan sonra təyinatla Tiflis Şehir Mahkemesine vekil işlemeye gönderilir. Beləliklə İsrafil Ağa Peterburg'da hüquq təhsil almış ve sonra vekil işleyen ilk borçalı Azerbaycanlısı kimi yaddaşlara həkk olmuş. Bir müddet vekil işleyen İsrafil Bey bacarığı sayesinde Tiflis'te bir məhkəmənin rəhbəri vəzifəsinə təyin olunur. Borçalıların dərdsəri ilə ürəkdən məşğul olan İsrafil Bey öz zamanında yüksək intellektual səviyyəsi ilə seçilməklə yanaşı, həm də Tiflis ədəbi ictimai mühitində tanınmış simalarla Əbdürrəhim Bey Haqverdiyev ilə İlya Şafçavadze, Nərman Nərmanov, Fetheli Han Hoyski və digər ədiblərlə yaxından dostluq münasibətləri saxlamışdı. Yerli müsəlman əhalisinin savadsız olması İsrafil Bey'i çox narahat edir və düşündürürdü. 1905-1906 yıllar arası Tiflis'te ve Borçalı'nın diğer mekanlarında baş vermiş Ermeni-Müslüman-Türk tokuşmalarında İsrafil Bey öz şahsi hesabına Osmanlı'dan, Çar Rusiyasından çoxlu silah sursat getizdirerek azgınlaşmış Ermenilere böyük divanlar tutur. Bundan sonra İsrafil Bey doğma kendi Ağalıqda silah ambarı diktirerek oranı daima dolu saxlayır. Ehtiyatı elden vermirdi. Daha sonra İsrafil Ağa doğma kendinde bir məscid diktirir. Çar hükümeti hemçinin ona xüsusi statusa malik beyler ve titulunu vermeyle yanaşı bir bölüğü cangüden koruma destesi ve kareta da bağışlamıştı. 1917 yılda Lüksemburg'da indiki Bolnisi, Türk adı Körük Kəmərli'de məskunlaşan Almanların azgınlaşıp yerli Türklere saldırdığını eşiden İsrafil Bey 100 nəfərlik dəstəklə ora gələrək azğınlaşmış almanları darmadağın eləyir. Ermənilərin qorxulu yuxusuna çevrilən İsrafil Ağaya düşmənləri inteligentni palaç, yəni inteligent cəllat deyirdilər. 1905-1918-ci illərdə Andranik və General Nazərbekyan Borçalı mahalına hücum eləyərək həm 1905-ci ildə Osmanlılarla birgə vuruşan İsrafil Ağadan döyüşdəki məğlubiyyətin əvəzini çıxmaq həm də oradakı Azərbaycanlıları qətlə yetirmək istəyirdilər. Amma ermənilərin mənfur istəyini hiss eləyən İsrafil Ağa əvvəlcədən hazırlıq görmüşdü. Ona görə də düşmənin bu niyyəti baş tutmadı. 800 nəfər erməni əskəri Kəpənəkçi kəndinin girişində puskuya salınaraq məhv olunub və döyüşdə İsrafil Ağa Acalov General Nazərbekyanın başını qılınçla kəsir. Andranik isə 4-5 erməni əskəri ilə qaçaraq canını qurtarır. İsrafil Ağa həmişə mərdliyi və uzaqgörənliyi ilə seçilirdi. Yaxın dostluq münasibətləri olan Nuru Paşa İsrafil Ağanın qonağı olarkən göstərdiyi qəhrəmanlığa görə ona Türkiyəyə getməyi və orada paşa titulu ilə təltif olunmasını təklif eləyir. Lakin İsrafil Ağa təklifi qəbul eləmir. Ermənilərin onun bu hərəkətini qorxaqlıq kimi qiymətləndirəcəyini söyləyir. Lakin ermənilər də bu məğlubiyyətin qisasını almaq üçün hər yola əl atmaq qərarına gəlirlər. Tiflisdə öz hüquqşünaslıq vəzifəsini icra eləyən İsrafil bəyə 1918-ci il noyabrında ermənilər sui-qəst hazırlayır və onun evinə baskın edilərək öldürülməsini təşkil edirlər. Lakin Tiflis'teki evinə baskın nəticəsində İsrafil Bey atışmada ağır yaralanır və xəstəxanaya çatdırılır. Terror törədən qrupun yenidən xəstəxanaya hücum edəcəklərindən şübhələnən dost tanış ona xəstəxanadakı yerinin dəyişdirilməsini təklif edirlər. Amma İsrafil Bey ömür boyu ermənilərdən qorxmadığını söyləyərək belə ucuz can qorumaqla yaşamağı şərəfinə sığdırmır. Bu qüruru ona baha başa gəlir.
ve ermeni terrorçuları ikinci defa hastaneye hücum ederek onu qətlə yetirirlər. Maraqlı burasıdır ki, o zaman Türkiye'de yaşayan bacısının oğlu Mehmet, dayısı İsrafil Bey'in öldürüldüğünü işiterek ve Tiflis'te qətliam törədən terrorçu dəstənin üzvlərini bir-bir yaxalayaraq qana qan dayısının qisasını alır. Vətən uğrunda canından keçən qəhrəmanlar heç vaxt unudulmurlar. Qədir bilən xalqımız belə qəhrəmanları həmişə qəlbində yaşadır və hər zaman yaşadacaq.